İlham deyir ki, Hüseynov Mehmet Xanışoğlu'na ev timə maşın vermək kompensasiya verir. O gün getmişdim icra hakimiyyətinə. Deyir ki, kompensasiyanı İlham göstərişinə də vermədik. İlham deyir ki, verməyək. Onun da evin timi. Və qonşunun evin tikir mənim hesabıma. Deyir Mehmet çap da. İndi Allah köməyim olsun, qonşunun evin tikir, şad da olalım. Görsün bu vaxt belə İlham Əliyevdə hərək etmişdir, dağılıbdır. Çəkdiyin, burasını çəkdiyin. Çək orası. İndi burdan elə bilərlər ki, yox, bunu deyin, baxa. Büyün annen sesi değil. Bugün 15 dekabı 2021 yıldır. Gettim icra hakimine dediler İlham Əliyev deyir ki, İlham Əliyev. Maşenlik. Deyir ki, Mehmanın evini deyilmə Hüseyin Omeyi qara, onun evi maşını vermə, ona kompensasiya vermə, icra hakimiyyətlə mağdə edilər. Hə, bunu da çəkdik belə, ekskluziv çəkirəm, göndərəm, yer adamlar deyir ki, görən pusatı bu ev belədir. İlham, maşını çək. Hə, maşını çək. Maşını çək, İlham deyib ona maşını vermə, İlham. İlham.